Salam hər bir kəsə. Bugün Güvən 2024 test toplusundan bəzi izahları verəcəm. İzaha başlayaq. Birinci ayənin 163-cü sualda Günəşdən uzaqlığa görə ardıcıl sırada düzməliyik. Burada yerlərin dəyişi verib biz onu doğru olan kimi yazmalıyıq. Bu zaman 3 ilə 5-in yerini dəyişsək, doğru ardıcıllıq nə olar? Çünki Merkuri, Venera, Yer, Mars, Yupiter, Saturn, Uran, Neptun bu formada ardıcıllıq gəlməlidir. Yəni sualımızın doğru cavabı B variantıdır. 164-ə baxaq. 10 dərəcə cənub enliyində, deməli 10 dərəcə cənub enliyində yerləşən məntəqədə günorta vaxtı şaqlı bastırılmış dirəyin kölgəsi şimal istiqamətə düşərsə, Günəş hansı enlikdə zenitdə olar? 10 dərəcə cənub enliyindədirsə, bu zaman kölgə şimala düşməsi üçün Günəş 10 dərəcə cənub enliyindən də cənubda olmalıdır. Burada məsələn 30 dərəcə də qeyd olunub. Bilirik ki, 30 dərəcədə Günəş zenitdə ola bilməz. Maksimum 20,5 dərəcə cənub enliyində zenitdə ola bilər. Günəş bu ərazilərdə zenitdədir və 10 dərəcə cənub enliyində yerləşən bir məntəqədə kölgə şimala düşməsi üçün deməli Günəş də bu ərazilərdə olmalıdır. Burada yeganə doğru cavab Y variantıdır. Növbəti izaha baxaq. Şəkildə müşahidəçi 30 dərəcə cənub enliyində günorta vaxtı şaqlı bastırılmış dirəyin kölgəsinin uzunluğu ölçmüşdür. Bu müşahidəyə əsasən Günəş hansı enlikdə zenitdə olduğunu müəyyən edin. Baxıb görürük ki, dirək, bastırılan dirəyin və onun kölgəsi bir-birinə bərabərdir. Yəni hər ikisi 1 metrdir. Bu o deməkdir ki, Günəş bura 45 dərəcə bucaq altında düşür. Bu zaman 30 dərəcə bir cənub enliyi çəkirik və 45 dərəcə bucaq altında dediyi üçün biz 90-dan 45-i çıxırıq. Əslində demir, sadəcə bu qaydanı bilməliyik ki, dirəyin özü kölgəsinə bərabərsə 45 dərəcə bucaq altındadır. İndi biz 90-dan 45-ini çıxırıq. Yerdə qalır 45. 30-dan da 45 dərəcə şimala doğru gedəndə 15 dərəcə şimal enliyinə çatmış oluruq. Yəni doğru cavab D variantıdır. Planetləri orbit xətti üzrə dövr etmə müddətinin artmasına görə sıralayın. Burada doğru cavabımız birinci başlayacaq Merkuridən. Çünki Günəşdən uzaqlaşdıqca dövr etmə müddəti artır. Və 2 ilə başlayırıq. Daha sonra Merkuri, Venera yoxdur, Yer var əvəzinə. Sonra Mars götürə bilərik və bu formada Günəşdən uzaqlaşdıqca 5-i Yupiter, ən axırda Saturn götürə bilərik. Yəni Y variantı doğrudur. Daha sonra yer tipli planetlər qrupuna daxildir. Öz ox ətrafında fırlanma sürəti, fırlanma dövrü, yəni müddəti Günəş sisteminin digər planetlərlə müqayisədə daha çoxdur. Bu bizə deyir ki, Venera planeti. Çünki fikir verin 3-cü bənddə də qeyd olunur ki, Günəşdən uzaqlığa görə ikinci planetdir. Birinci Merkuridir, ikinci isə Veneradır. Bunlar sadə tip testlərdir. 168-ə baxaq. Doğru olmayan fikri müəyyən etməyimizi istəyir. Deməli, Günəş sisteminin planetlərdən Merkuri Günəşə daha yaxın, Neptun isə daha uzundur. Bu doğrudur. Günəş sisteminin ən böyük planeti Yupiterdir. Bu da doğrudur. Ayın müxtəlif şəkillərdə görünməsi səbəbi onun yer ətrafında və eyni zamanda yerlə birlikdə Günəş ətrafında fırlanmasıdır. Bu da doğru fikirdir. Merkuri, Venera, Mars Günəş sisteminin daxili planetlər qrupuna daxildir. Bəli, bura əlavə olaraq da Yer planetini əlavə edə bilərik ki, bunlar daxilidir. Amma Yupiter, Saturn, Uran, Neptun isə bunlar xarici planetlərdir. Daha sonra Günəşdən uzaqlaşdıqca planetlərin orbit üzrə hərəkət sürəti artır. Bu yanlış ifadədir. Hərəkət sürəti artmır, azalır. Azaldığı üçün də zaman da daha çox tələb edirlər. Yəni ona görə zamanları da, yəni öz oxları ətrafında belə deyək, dövr etmə müddəti onlarda müddət olaraq artır, sürət olaraq isə azalır. Yəni yanlış variant Y variantıdır. Burada sürət azalmalı idi, artmalı deyildi. 69-a baxaq. Mars və Venera planetlərinə aiddir. Bilirik ki, ilk 4 planet daxili planetdir və bunlar da onların içərisində olduğu üçün bir doğrudur. Günəş ətrafında hərəkət sürətləri Yupiter və Saturn planetlərinə görə daha çoxdur. Bu da doğrudur.
Çünki Günəşə daha yaxın olanlar daha sürətli fırlanırlar. Ona görə 2 doğrudur. 3-ə baxaq. Öz oxları ətrafında hərəkət sürətləri deməli Uran və Neptun planetlərinə görə daha çoxdur. Bu da əksinədir. Götürə bilmərik. Yer planeti bu planetlərin orbitləri arasında yerləşir. Merkuri, daha sonra Venera, daha sonra Yer, sonra Mars. Yəni gördük ki, Yer, Mars və Venera arasında yerləşir. Doğrudur. Yəni sualımızın doğru cavabı D variantıdır. 5-ə baxaq. Ən çox asteroid bu planetlər arasındadır. Xeyr, Mars və Yupiter arasında olmalıdır. Burada sualımızın doğru cavabı D variantı oldu. Daha sonra növbəti testə baxaq. 170 doğru və yanlış ifadələri müəyyən etməyimizi istəyir. Deməli, Günəşdən kosmik fəzaya gələn şüaların hissəcikləri, maqnit sahələrin məcmusu Günəş küləyi adlanır. Bu doğru ifadədir. Kitab cümləsidir. Maqnit qasırğaları qütb parıltıların yaranmasına səbəb olur. Eynilə bu da kitab cümləsidir. Günəş səthində temperaturun nisbətən aşağı olduğu hissədə günəş ləkələri adlanır. Bu da doğru ifadədir. Məsələn, bu günəş ləkəsi nə deməkdir? Deyək ki, günəşin səthində 5000 dərəcə məsələn, temperatur varsa, həmin olduğu hissədən biraz kənarda 4000 dərəcə isti olarsa, təbii ki, bu seçiləcək. Və seçiləndə də nə baş verir? Qara formaya bənzəyir də. Çünki biri var çox işıqlı ola, bir də var ki, nisbətən az işıqlı ola. Həmin o az işıqlı olan ərazilərdə sanki qaranlıq görsənir. Həmin onlara ləkələr adlanır. Ona görə doğrudur, yəni günəş ləkəsi adlanır. 4-ə baxaq, maqnit və coğrafi meridianların kəsişməsindən yaranan maqnit meylbucağı 20,5 dərəcə bərabərdir. 20,5 deyil, 11,5 dərəcə olmalı idi. Bu da yanlışdır. Yəni burada bu doğrudur, bu doğrudur, amma bu isə yanlış olacaq. Belə bir variantımız A deyil, B deyil, C deyil. D variantında əksi verilib, amma Y variantı daha doğru variantdır. Daha sonra böyük partlayış nəzəriyyəsinin ardıcıllığına düzməyimizi istəyir. Bilirik ki, böyük partlayış nəzəriyyəsi Big Bang nəzəriyyəsi deməkdir və ardıcıllıqları sirf dərsliyində var. Bunları bilmək lazımdır. Təbii ki, ilk kosmik relikt şüalanma yaranacaq. Birinci 3 olacaq. Daha sonra hansı kosmik relikt şüalanmadan sonra ilk ulduzlar yaranacaq. Yəni buradakı verilənlərə görə ilk ulduz yaranır. Daha sonra ilk yeni qara dəlik yaranacaq. Sonra proqalaktikalar formalaşacaq və onlar da birləşib müasir qalaktikaları əmələ gətirəcək. Belə bir variantımız D variantında yox. Burada axırda 4-5 olmalıdır. Ona görə B variantı daha doğru variantdır. Doğru olmayan fikri müəyyən etməyimizi istəyir. 172-ci suala baxırıq. Yerin maqnit oxunun yer səthinin kəsişdiyi nöqtələr maqnit qütbləri deyilir. Doğru ifadədir. Maqnit meridianı ilə coğrafi meridianların kəsişməsi maqnit meylbucağı əmələ gətirir. Bunlar kitab cümləsidir. Bu da doğrudur. Maqnit sahəsini əhatə etdiyi bütün yer ətrafı sahələr maqnitosfer adlanır. Bu da doğru ifadədir. Deməli, yerin maqnit qütblərinin yeri sabit olmayıb, bəli, vaxtdaşırı onlar bir-biri, yəni yerlərin dəyişirlər. İl ərzində sağa, sola, yəni şərqə, qərbə doğru hərəkət edirlər, stabil deyirlər. Daha sonra doğru cavab burada, yəni yanlış kimi doğru cavab Y variantı olacaq. Maqnit meylbucağı şimal yarımkürəsində 23,5 dərəcə, cənub yarımkürəsində isə 66,5 dərəcəyə bərabərdir. Yəni bu yanlış bir ifadə olacaqdır. Sonra biz deməli 173-cü suala baxaq.
Eyler-Venn diaqramının əsasən uyğunluğu müəyyən etməyimizi istəyir. Səmada qırmızı rəngdən görünən deməli Marsdır. Yer planetin qonşusudur. Hər ikisi deməli Yer planeti hər ikisinin qonşusudur, doğrudur. Çünki Merkuri, Venera, Yer, sonra Mars. Yəni Yer planeti ikisinin arasında yerləşdiyi üçün biz bunlara qonşu deyə bilərik. Buna görə 2-ni buraya yazırıq, 1-i buraya yazırıq. Dan ulduzu Zöhrə ulduzu Veneraya aiddir. 2 peyki mövcuddur. Bu da Marsa aiddir. Onların peyki kitablarda səhv eləmirəmsə yazılmayıb, amma peykləri Feymos və Deimos olacaq. Yəni 1-ə 3, 2-yə deməli səmada qırmızı rənglə görünür. 2 burada əlavə edək. 1-ə 3, 2-yə 1, 4 və 3-ə isə 2, yəni Y variantıdır. Daha sonra 22 iyunda coğrafi koordinatlar verilən məntəqələrində hansında dirəyin kölgəsi olmayacaq, yəni 0-a bərabər olacaq. Bu təbii ki 22 iyun deyirsə 23.5 dərəcə şimal enində günəş zenitdə olacaq ki, həmin gün belə deyək də o dirəyin kölgəsi olmayacaq. Çünki 90 dərəcə bucaq altına düşərkən kölgə olmayacaq. Amma məsələn 89,5 dərəcə ilə düşərsə, yenə də az da olsa kölgə görsənə bilər. Amma 90 dərəcə olarsa kölgə görsənə bilməz. 175-ə baxaq. Yəni 174 A variantı oldu. 175-də Günəş 10 dərəcə şimal enində zenitdədir. Buna əsasən hansı enliklərdə günorta vaxtı Günəş şüalarının düşmə bucağı qütb ulduzunun görünmə bucağına bərabər olar. Burada deməli Günəş 10 dərəcə şimal enində zenitdədir. Yəni burada zenitdədir. Və hansında qütb ulduzu görünmə bucağı bərabər ola bilər. Deməli nə edirik? Burada variantımız B variantı olacaq. Çünki 50 dərəcə şimal enliyi. Yerinə qoyub hesablasaq, 50 dərəcə şimal enliyini buraya yazsaq, 50-dən eyni yarımkürə olduğu üçün çıxırıq. 50-dən 10-un çıxırıq 40. 90-dan da 40-ın çıxanda 50 dərəcə. Deməli, Günəş 10 dərəcə şimal enliyində zenitdə olarsa, 50 dərəcə şimal enliyinə 50 dərəcə bucaq altında düşür. Həqiqətən də görürük ki, qütb ulduzunun görünmə bucağı bərabər oldu. Deməli, sualımızın doğru cavabı da B variantıdır. Yerinə qoyub hesablasaz da bu formada hesablaya bilərsiniz. Yəni, Günəş 10 dərəcə şimal enliyində zenitdədir. Bəs hansı məntəqəyə həm qütb ulduzunun görünmə bucağı, həm də düşmə bucağı bir-birinə bərabərdir? Burada 50 dərəcə şimal enliyi olacaq. Çünki 50-dən çıxırıq Günəşin zenitdə olduğu enliyi 10-u, yerdə qalır 40. 90-dan da 40-ın çıxırıq 50. Deməli, Günəş burada zenitdə olarsa, 50 dərəcə şimal enliyinə 50 dərəcə bucaq altında düşəcək. Daha sonra, deməli, Günəş şüalarının düşmə bucağı verilib, hansı məntəqədə uyğunluq pozulub? Deməli, tariximiz 21 mart tarixidir. 21 mart tarixində Günəş ekvator üzərində zenitdə olur. Yəni, Günəş burada zenitdədir. Günəş şüalarının düşmə bucağı, coğrafi enlik 60 dərəcə şimal enliyindədir. Əgər 60 dərəcə şimal enliyində yerləşən bir əraziyə Günəş şüaları neçə dərəcə bucaq altında düşəcək? 30 dərəcə. Çünki 60 çıxaq 0 edir 30. 90-dan da yəni 60 çıxaq 0 30. 90-dan da 30-un çıxanda 60 dərəcə edəcək. Yox, 60-dan 0-ın çıxanda 60, 90-dan da 60-ın çıxanda 30 dərəcə olacaq. Həqiqətən də görürük ki, burada 30 dərəcə qeyd olunub. Ona görə 1 doğrudur. 2-yə baxaq. Deməli, coğrafi enlik bu rənglərdir. Yəni, açıq rəngdə olan coğrafi enlikdir. 40 dərəcə şimal enliyini götürək və eyni ilə 40-dan 0-ın çıxırıq 40, 90-dan da 40-ın çıxanda 50. 50 dərəcə bucaq altında düşməlidir. Baxıb görürük ki, 50 dərəcədir. Bu da doğrudur. Üçə baxaq. Deməli,
Burada 30 dərəcə qeyd olunub. 30-dan yenə də sıfırın çıxırıq, yəni günəşin zenitdə olduğu enlik. Çünki 21 Mart demişdir. 30-dan sıfırın çıxırıq 30, 90-dan da 30-un çıxanda 60. Deməli, 3-cü məntəqədə 60 dərəcə bucaq altında düşəcək. Bu da doğrudur. Daha sonra 4-cü məntəqəyə baxaq. Deməli, 40 dərəcə, günəş burada zenitdədir. 40 dərəcə bir məntəqəyə deməli 40 dərəcəlik bir məntəqəyə 40-dan 0-ın çıxırıq. 40, 90-dan da 40-ı çıxırıq, 50 dərəcə düşməlidir. Amma burada fikir verir ki, burada günəş şüalarının düşmə bucağında 40 dərəcə verib. Amma halbuki 50 dərəcədir. Ona görə yanlış olan D variantı olacaq. Deməli, qrafikdə M məntəqəsinin günorta vaxtı günəş şüaları il ərzində düşmə bucaqları göstərilib. Buna əsasən M məntəqəsi üçün verilmiş xüsusiyyətlərdən hansının doğru olmadığını müəyyən edin. Buna diqqət etmək lazımdır. Baxırıq ki, 22 iyun tarixində maksimal günəş şüalarının düşmə bucağı 60-dan yuxarı olub. Deməli, bu şimal yarımkürəsində yerləşən bir ərazidir. Və biz bunu necə hesablayırıq? Maksimal günəş şüalarının düşmə bucağı 60 dərəcədirsə, yəni 60 dərəcədən çoxdursa, Bakını nəzərdə tutmalıyıq. Əgər 22 iyunda Bakıya 73.5 dərəcə bucaq altında düşürsə, deməli 73.5 dərəcədən cənubda, yəni belə deyək də, 40 dərəcə şimal enliyindən şimalda yerləşən bir ərazi olmalıdır ki, ora günəş şüaları daha az bucaq altında düşürsün. Məsələn, 40 dərəcədə yerləşsəydi, bu zaman 73.5 dərəcə bucaq altında düşməli idi. Deməli, 40 dərəcədən cənubda yerləşir, üzr istəyirəm, 40 dərəcə şimal enliyindən nisbətən şimalda yerləşən bir ərazidir. Və burada baxıb görürük ki, şimal mülayim işıqlanma qurşağında yerləşən bir ərazidir, təxmin olaraq. Mülayim işıqlanma qurşağında yerləşir. Bəli, çünki bu 50-55 dərəcə şimal enliyinə düşür. Bu variant doğrudur. Amma bizdən olmadığını soruşur. 22 dekabrda qış fəsli başlayır. Şimal yarımkürəsində 22 dekabrda qış fəsli qəbul olunur. Doğrudur. Qütb gecə gündüzləri baş vermir. Bəli, çünki əgər 66.5 dərəcə şimal enliyində olsaydı, qütb gecə gündüzü olardı. Amma biz dedik ki, 66.5 dərəcə şimal enliyindən cənubda yerləşən bir ərazidir. Ona görə C variantı yəni doğrudur, baş vermir. 50 dərəcə şimal enliyində yerləşir. Bunu saxlayaq, çünki tam olaraq demədik ki, hansı enlikdədir. 22 iyunda gecə gündüzün uzunluğu bir-birinə bərabər olur. Deməli, sualımızın doğru cavabı, yəni yanlış kimi doğru cavabı Y variantıdır. Çünki 22 iyunda gecə gündüz uzunluğu bir-birinə bərabər olur deyir. Bu belə bir anlayış ekvator üçün xasdır. Çünki il boyu istər 22 iyunda, 21 martda, 23 sentyabrda fərqi yoxdur. Bunların hər birində ekvatorda gecə gündüzün uzunluğu bərabərdir. 12 saat gecədir, 12 saat isə gündüz. Bu yanlış ifadə olduğu üçün Y variantını götürə bilərik. Yəni bir daha izah edim bu qrafiki. Cümlələri tapmaq rahatdır. Əsas qrafiki şifahi olaraq izah edim yenə də. Baxın, burada 22 iyunda baxırıq ki, 60-dan çox bucaq altında düşüb. Təxminən götürək ki, 65 dərəcə bucaq altında. Əgər məntəqə 40 dərəcə şimal enliyində yerləşsəydi, bu zaman 73.5 dərəcə bucaq altında düşərdi. Deməli, 40 dərəcə şimal enliyindən daha şimalda yerləşən bir ərazidir ki, ora 60 dərəcə, təxminən 65 dərəcə bucaq altında düşüb. Yəni bu götürə bilərik ki, 40 dərəcə ilə 66.5 dərəcə şimal enliyində yerləşən bir ərazidir. Yəni
Hesablamağa buna ehtiyac yoxdur. Daha sonra nə edirik? Variantlara uyğun hesablayırıq ki, məsələn, mülayim işıqlama quşağında yerləşir. Doğru ifadə edir. 22 dekabrda qış fəsli başlayır. Əgər şimal yarımkürəsindədirsə, təbii ki, biz 22 dekabrda qış fəslini qəbul edirik. Qütb gecə gündüzü baş vermir. Dedim ki, i66.5 ilə təxmini olaraq 40 dərəcə arasını düşünsək, burada qütb gecə gündüzündən söhbət gedə bilməz. Sonra D variantında 50 dərəcə şimal enliyində yerləşir. Bu doğrudur. Daha sonra 22 iyunda gecə gündüzün uzunluğu bir-birinə bərabər olar. Bu yanlış ifadə idi. Çünki 22 iyunda nə 22 iyun, 21 mart fərqi yoxdur. Bütün aylarda gecə gündüzün bərabər olması, yəni il boyu davam etməsi ekvatora yaxın olan ərazi üçün xasdır. Yəni 22 iyunda gündüzün uzunluğu məsələn 50-55 dərəcə şimal enliyində götürsək bu məntəqəni, gündüzün uzunluğu təxminən 15 saat, 16 saat olar. 16 saat yarım və ya 16 saat 40 dəqiqə olar. Yəni gecə gündüz uzunluğu bərabər ola bilməz. 178-ə baxaq. 75 dərəcə şimal enliyində qütb gündüzləri başlanan vaxt 30 dərəcə şimal və 40 dərəcə cənub enliklərində günəş şüalarının düşmə bucağı müvafiq olaraq göstərin. Deməli, burada 15 dərəcə şimal enliyində günəş zenitdə olmalıdır ki, 75 dərəcə şimal enliyindən yuxarıda qalan ərazilərdə qütb gündüzləri olsun. Çünki biz 90-dan 75-in çıxırıq, yerdə qalır 15. Deməli, günəş 15 dərəcə şimal enliyində zenitdədir. Daha sonra 30 dərəcə şimal və 40 dərəcə cənub enliklərinə müvafiq olaraq günəş şüalarının düşmə bucağını istəyir. Əgər 30 dərəcə istəyirsə, bu zaman 30-dan 15-in çıxırıq 15, 90-dan da 15-in çıxırıq 75. Deməli, 30 dərəcə şimal enliyinə 75 dərəcə bucaq altında düşəcək, buraya yazaq. Bəs yaxşı, 40 dərəcə cənub enliyinə nə qədər düşər? Fərqli yarımkürələr olduğu üçün toplayırıq. 15, 40, 55, 90-dan da 55-in çıxırıq 35. Deməli, 75 və 35 doğru cavab A variantıdır. Növbəti 179-cu sualımıza baxaq. Aşağıdakı tarix aralıqlardan hansında Azərbaycanda gündüzün uzunluğu həm artmaqda, həm azalmaqdadır? Burada doğru cavab 15-25 iyun olacaq. Çünki 21 martdan 22 iyuna qədər gündüzün uzunluğu artır. Burada da görürsünüz, deyir ki, artır, həm azalmaqda, həm artmaqda. 22 iyuna qədər artacaq, 22 iyundan sonra isə azalacaq. Burada doğru cavab Y variantı olacaqdır. Yer kürəsinin sxemdəki vəziyyətə əsasən Bakı şəhər üçün aşağıdakı fikirlərdən hansı doğru olduğunu müəyyən edin. Əgər baxırıq ki, burada cənub qütb dairəsidir. Çünki ərazidə verilən ərazi cənub qütbüdürsə, bu da cənub qütb dairəsi olmalıdır. Və bunu da deyək ki, azimutal proyeksiyada tərtib olunub. Çünki bir nöqtədən çıxan radius şəklində göstərilib. Burada 66.5-dən cənubda qalan bütün ərazilərdə qütb gecələrdirsə, bu zaman 22 iyun tarixidir. Və 22 iyunu tarixi biləndən sonra, çünki 22 iyunda tarixində 66.5-dən şimalda qalan ərazilərdə qütb gündüzləridir. Yəni, əksi isə 66.5-in şimal enliyinin əksi isə 66.5-ləri cənub enliyində, deməli qütb gecəsidir. Və bu tarixi bildikdə 22 iyundur. Daha sonra baxırıq. Günəş şüaları günorta vaxtı 73.5 dərəcə bucaq altına düşür. 22 iyunda Bakıya maksimal düşmə bucağı 73.5-dir. Bu doğrudur. Payız fəsli başlayır. 22 iyunda payız fəsli qəbul olunmur. Yay fəslidir. Yəni 2 olan variantı çıxaq. Deməli, bu variantlar getdi. Daha sonra günəş şüaların günorta vaxtı deyir ki 73.5-dir. Bu doğru idi. Qütb gündüzləri baş verir. Qütb gündüzləri baş verir.
Bu ifadə yanlış olacaq. Bu ifadə yanlış olacaq. 22 iyunda Bakıda qütb gündüzü olmur. 3 yanlışdır. Onsuz da yoxdur. Sonra yay fəsli başlayır. Bu doğrudur. 1, 4'ü götürürük. B variantına çıxırıq. Günəş zenitdə olur. 22 iyunda Günəş zenitdə olur. 23.5 dərəcə şimal əyilində. Amma Bakı şəhərində zenitdə olmur. Ona görə 5-də səhvdir. 6-ya baxaq. Bu tarixdən sonra gündüzlər qısalmağa, gecələr isə uzanmağa başlayır. Yəni təbii ki, bunu da izah etməyə ehtiyac yoxdur. Çünki hər birimizin gördüyü bir əyani olaraq gördüyü bir proseslərdir. Yəni 22 iyundan etibarən gündüzlər artıq qısalmağa, gecələr isə uzanmağa başlayır. Daha sonra ta ki bu mərhələ 21 marta qədər davam edir. Sonra 181-ci suala baxaq. Yəni onu da qeyd edək ki, 180-ci sualda cavab C variantı oldu. 181-də deyir ki, 40 dərəcə cənub enliyində yerləşən dağın şimal istiqamətdə meyilliyi 23 dərəcədir. Biz meyilliyi sonradan bizə problem yaratmaması üçün nə edirik? 40 dərəcənin üzərinə 23 dərəcəni gəlirik, yəni şimala doğru gəliriksə, demək ki, çıxacaq. Bu zaman 40-dan 23 dərəcə çıxırıq, yerdə qalır 17 dərəcə cənub enliyi. Və 22 dekabrda günorta vaxtı bu yamaca günəş şüalarının şümal cağını hesablayın. 22 dekabrda günəş burada zenitdədirsə, bu zaman 23.5 eyni enlikdə yerləşdiyi üçün bunlar çıxırıq. 23.5 çıxaq 17, 6.5, 90-dan da 6.5-in çıxanda 83.5 dərəcə. 182-ci suala baxaq. 11.75 şimal enliyində yerləşən məntəqəyə günorta vaxtı günəş şüaları il ərzində 3 dəfə 78 %25 bucaq altına düşürsə, bu hal hansı tarixlərdə baş verir? Deməli, 11,75-də yerləşir bu məntəqə, yəni şimal enliyində və günorta vaxtı günəş şüaları 78,25 dərəcə bucaq altına düşür. Biz bucağı 90 dərəcədən çıxırıq, yerdə qalır 90, yəni çıxar 78,25, yerdə qalır 11,75 dərəcə. Və burada əvvəlki qaydaya əsasən 11,75-in üzərinə 11,75 gəlir, çıxırıq. Üzərinə gəlir, edirik 23.5-ə və buradakı 11,75-dən yenə də 11,75-ə çıxanda gəlib çıxırıq ekvatorun üzərinə. Günəş burada bir dəfə zenitdədir, bu 1 və ekvator üzərində neçə dəfə zenitdədir? Bir 21 martda, bir də 23 sentyabrda. Deməli 3 dəfə oldu. 1 bu, 2 bu, 3 də bu. Deməli 22 iyundadır. Sonra 21 martda və 23 sentyabrda. Doğru cavab B variantıdır. Qrafikdə 23 sentyabr tarixində 4 müxtəlif məntəqə üçün günəş şüalarının düşmə bucaqları verilmişdir. Buna əsasən aşağıdakı fikirlərdən hansı doğrudur? Deməli, 23 sentyabrda 80 dərəcə bucaq altında düşüb. Deməli, məntəqəmiz hansı enlikdədir? 10 dərəcə şimal enliyində. Çünki 90-dan 80-i çıxarıq, yerdə qalır 10. Və 10 dərəcədə 0-ın üzərinə gəlsək, 10 dərəcə şimal enliyi və ya cənub enliyini götürə bilərik. Yəni, enliyimiz 10 dərəcədir. Sonra, deməli, B-yə baxaq. B-də 90-dan 60-ın çıxırıq, yerdə qalır 30. Deməli, 30 dərəcə budur, 10 dərəcə bu idi. Daha sonra 40-dan 0-ın çıxırıq 40, 90-dan da 40-ın çıxanda 50. Deməli, 50 dərəcəli paraleldə budur. Bu isə yerləşir 70 dərəcə paraleldə. Çünki 20-dən 0-ın çıxırıq. Yəni, ekvatorda yerləşən, çünki Günəşin zenitdə olduğu enlik 23 sentyabr tarixidir. Yəni, ekvator üzərində zenitdədir.
20-dən həmin bu zenit vəziyyətini çıxırıq 20, 90-dan da 20 çıxanda 70. İndi baxaq. Digər məntəqələrlə müqayisədə A məntəqəsinin il ərzində gecə və gündüz uzunluğu daha çox dəyişir. Baxıb görürük ki, biz əvvəlki testlərdə dedik ki, ekvatora daha yaxın olan ərazilərdə gecə və gündüzün uzunluğu bir-birinə daha yaxındır. Amma burada daha çox deyir deyə götürə bilmərik. B-yə baxaq. A məntəqəsi ekvator xətti üzərində yerləşir. Bunu deyə bilmərik. Çünki 23 sentyabrda Günəş ekvator üzərində zenitdədirsə 90 dərəcə bucaq altında düşməlidir. Yəni 89,5 dərəcə düşə bilməz. Belə bir ifadə yoxdur. Çünki burada 80 dərəcə düşüb, amma əslində 90 dərəcə olsaydı bunu götürə bilərdik. B variantı deyil. Sonra C-yə baxaq. C məntəqəsi 40 dərəcə şimal enliyində yerləşir. C-ni dedik ki 50 dərəcə şimal enliyində yerləşir. Burada yazmışıq. C deyil. Sonra D məntəqəsində qütb gecə gündüzləri müşahidə olunur. Aha, 66,5-dən yuxarıda yerləşir deyə burada müşahidə oluna bilər. Yəni sualımızın doğru cavabı D variantıdır. Y variantına baxaq. B məntəqəsinin günəş il ərzində 2 dəfə zenitdə olur. Bu da yanlış ifadədir. 30 dərəcə ümumiyyətlə zenitdə olmur. Nəinki 2 dəfə də olsun. Sonra iki tropik xətti arasında hərəkət edərkən səyyah gecə gündüz uzunluğun arasındakı fərqin azaldığını müşahidə edir. Belə deyək də, səyyahın sxemdə verilmiş hansı istiqamətə hərəkət etdiyi müəyyən edin. Biz dedik ki, gecə gündüz uzunluqları bir-birinə təxminən bərabərdir. Yəni 12 saat gecə, 12 saat gündüz. Bu ekvator üçün xasdır. Buradan da baxıb görürük ki, yeganə ox işarəsi cənuba doğru gəlir. Yəni ekvator xəttinə doğru gəlir deyə biz bunu 12 saat gecə, 12 saat gündüz kimi götürə bilərik. Yəni orada gecə gündüz arasındakı fərq daha çox az olur. Yəni çox az olur. Burada C variantı doğru ifadədir. Bakı şəhərində 21 martda səhər 10:00-da günəş üfüqün cənub-şərq tərəfində görünür. Məsələn, bu 40 dərəcə bizim Bakımızın enliyidir. 21 mart deyirsə günəş burada zenitdədir. Cənub deməli şərq tərəfində görünür. Yəni cənub-şərqdən çıxır. Buna əsasən Bakıda həmin gün saat 16:00-da hansı istiqamətdə düşər kölgə? Təbii ki, buradan çıxırsa günəş bir yerdə qalmır ki. Cənub 16:00-da gəlir günəş artıq bu istiqamətdə durur. Burada dayananda artıq 40 dərəcə şimal enində yerləşən bir məntəqədə günəş üfüqdən cənub-qərbdə görsənir. Cənub-qərbdə yerləşirsə, demək ki, kölgəsi də şimal-şərqə düşəcək. Bu da B variantı olacaq. Qrafikdə ABCD məntəqələri üçün gündüzlərin uzunluğu verilir. Buna əsasən məntəqələr üçün aşağıdakı verilmiş fikirlərdən hansılar doğru olduğunu müəyyən edin. Baxırıq ki, A məntəqəsi 12 saat gündüz olub. Çünki burada gündüzün uzunluğu deyir. Baxırıq ki, burada 12 saat təxmini gündüzün uzunluğu var. Bu ekvatora yaxın bir ərazidir. B-yə baxaq. 22 dekabrda gündüzün uzunluğu daha çox olub. Deməli, bu cənub yarımkürəsində, yəni 66,5-ə yaxın bir ərazidir. Məsələn, götürək 55 dərəcə cənub enliyi. Daha sonra C-yə baxaq. 22 dekabr günü qütb gecəsi yaşanıb. Bu 22 dekabrda, əgər 22 iyunda qütb gündüzüdürsə, yəni 66,5 dərəcə şimal enliyində qütb gündüzüdürsə, 66,5 dərəcə cənub enliyində qütb gecəsi olacaq. Deməli, bu 66,5 dərəcə şimal enliyidir. Çünki 22 iyunda 24 saat qütb gündüzü həqiqətən də olur. Sonra D-yə baxaq. Deməli, 22 iyunda qütb 22 iyunda gündüzün vaxtı, yəni gündüzün miqdarı 16 saat olub. Bu da şimal yarımkürəsi üçün keçərlidir. Çünki 22 iyunda günəş axı 23,5 dərəcə şimal enliyində zenitdə olur və qütb dairələrinə yaxınlaşdıqca, qütbə yaxınlaşdıqca gündüzün uzunluqları artır. Deməli, bu şimal yarımkürəsidir. Bu da təxminən
55 dərəcə 50 dərəcə şimal enliyində yerləşən bir ərazidir. İndi baxaq, A məntəqəsi digər məntəqəyə görə ekvatora daha yaxın, yox, daha uzaqda yerləşir. Əslində daha yaxın olmalıdır, daha uzaq deyil. Bir olan variant səhvdir, çünki ekvatora daha yaxın olmalıdır ki, gecə-gündüz uzunluğu bərabər olsun da. 12 saat əgər gündüzdürsə, 12 saatda təbii ki, gecə olacaq. Ümumi 24 saat etməlidir. Sonra C məntəqəsi Cənub qütb dairəsi xətti üzərində yerləşir. Biz C məntəqəsi dedik ki, 66,5 dərəcə şimal enliyindədir. Ona görə 2 olan variantda çıxırıq. Sonra B və C məntəqələri digər məntəqələrə görə bir-birinə daha yaxındır. Baxıb görürük ki, biri cənub enliyindədir, biri şimal enliyindədir. Bunlar arasında böyük bir miqdarda fərq var. Ona görə bu variantda yanlışdır. Daha yaxın deyil, amma əslində daha uzaq olmalı idi. 3 variantı da çıxırıq. Yerdə qalır A variantı. Buna baxaq. D məntəqəsi şimal yarımkürəsində yerləşir. Bunu qeyd elədik ki, şimal yarımkürəsində. Çünki 22 iyunda gündüzün uzunluğu 16 saatdır. Baxın, burada 16 saat qeyd olunur. Bu da 22 iyunda əgər gündüzün uzunluğu 16 saatdır, 16 saatsa, təbii ki, bu məntəqə şimal yarımkürəsi üçün xas ola bilər də. Cənub yarımkürəsi ola bilməz. Sonra 5-ə baxaq. B məntəqəsi A məntəqəsindən daha cənubda yerləşir. B məntəqəsi A məntəqəsindən daha doğrudur. Bu da götürə bilərik. Çünki 55 dərəcə cənub enliyində biridir. Məsələn, ekvatora yaxın ərazidə deyək ki, 5 dərəcə cənub enliyində yerləşən bir məntəqədir. Təbii ki, 55 dərəcə daha cənubda yerləşəcək də 5 dərəcə cənub enliyindən. Burada sualımızın doğru cavabı A variantı oldu. 87-yə baxaq. Hansı coğrafi enlikdə bir il ərzində Günəşin birinci və ikinci dəfə zenitdə olmasına qədər keçən müddət daha qısadır? Günəş bu ərazilərdə zenitdə ola bilər. Deməli, birinci və ikinci dəfə zenitdə olmasına qədər keçən müddət daha qısadır. Qısa deyirsə, burada əgər zenitdə olsa, məsələn, 5 dərəcə şimal enliyində. Bu günəş gedəcək bura, 20.5-ə dəyəcək, sonra qayıdacaq. Neçə dərəcə yol getdi ümumi? Deməli, bir dəfə gedəndə 18 dərəcə getdi, bir də qaydanda. Ümumi 36 dərəcə yol getdi. Amma günəşi biz buradan götürsək, məsələn 20 dərəcə götürsək, indi sualımızın doğru cavabı burada Y olacaq, ona görə götürdüm. 20 dərəcə götürsək, 20 dərəcədən şimala doğru hərəkət edirik, 3.5 dərəcə, sonra yenə qaydacaq 3.5 dərəcə, ümumi 7 dərəcə. Biri var 36 dərəcə hərəkət edirsən, bir də var 7 dərəcə. Bizə də daha qısa olduğu müddəti deyir. Təbii ki, bu da Y variantı olacaq. Daha sonra şimal yarımkürəsində yerləşən dağın şimal istiqamətdə meyli 6.5 dərəcədir. 22 dekabrda günorta vaxtı bu yamaca günəş şüalarının düşmə uzağı 0 dərəcədir. Hansı enlikdə yerləşir? Deməli, biz burada hansı, elə bir, məsələn, belə deyək də, bu 20.5 dərəcə cənub enliyində zenitdədir günəş. Biz elə bir məntəqə seçməliyik ki, meyillik həmin enliyin üzərinə 6.5 dərəcə gələndə ora günəş şüaları 0 dərəcə bucaq altında düşsün. Bu da təxmini olaraq 60 dərəcə şimal enliyidir. Çünki 60 şimal enliyi üzərinə 6.5 gələndə gəlib çıxırıq 66.5 dərəcəyə. Və burada həqiqətən də görürük ki, günəş şüalarının düşmə bucağı 0 dərəcə olacaq. Yəni hesablaya da bilərik. Fərqli yarımkürələr olduğu üçün toplayırıq. 66.5 üzrə 20.5. 90 dərəcə, 90-dan 90 çıxanda 0. Bu həmin 0 aldıqsa, deməli, düz getmişik. Yəni, sualımızın doğru cavabı burada D variantıdır. Bəzi testlər var ki, onların hesablamağa vaxt itkisi hesab edirəm. Ona görə bu yolları öyrənsək daha rahat ola bilər. 40 dərəcə şimal enliyində yerləşən limanda saat 7:00-da çıxan gəmi şimal-qərb istiqamətində 2 saat hərəkət etdikdən sonra 5 dərəcə sola meyillidir. Bunu çəkməliyik. Baxın, bu 40 dərəcə belə bir paralelimizdir. Və 7:00-da
çıxan gəmi şimal-qərb istiqamətində 2 saat hərəkət etdikdən sonra 5 dərəcə sola meyl edir. Sonra yeni istiqamətə 3 saat gedir. Sonra 50 dərəcə sağa dönür. Baxıb görürük ki, burada bu dayandı. Burada dayanıbsa, Günəş də bu ərazilərdə olur da, düzümü? Yəni bu həmin məntəqədən cənubda yerləşəcək də. Buralıqda 40 dərəcə şimal enliyindən şimalda Günəş zenitdə ola bilməz ki, maksimal zenit 20,5 dərəcədir. Deməli, əgər Günəş şüaları buradan saçsa, bu zaman kölgə bunun önünə düşəcək. Yəni A variantı doğru olacaqdır. Daha sonra 190-cı suala baxaq. Günəş zenitdə olur. Təbii ki, tropiklər arasında 1-ə 1 götürürük. Zaten cavabımız çıxdı. Y variantı doğrudur. Amma digərlərinə də baxaq. Mülayim işıqlanma qurşağı üçün məsələn, xas olan xüsusiyyətlər var. Burada məsələn, qütb gecə gündüzləri baş verir. Bu yalnız qütb işıqlanma qurşağına xasdır. Fəsillər aydın müşahidə olunur, mülayim işıqlanmaya aiddir. Azərbaycan Respublikası yerləşir 40 dərəcə şimal enliyində. Məsələn, belə deyək də 38-44 dərəcə şimal enliklər arasında yerləşir təxmini olaraq. Bu da yəni mülayim işıqlanma qurşağıdır. Sonra Afrika, Avstraliya materikləri yerləşir. Afrika deməli, tropikdə yerləşir, mülayimdə yerləşir, amma qütbdə yerləşmir. Yəni 4-ə 5 doğru olacaq. Avropa qitəsi də yerləşir, qütbdə yerləşir. Çünki 66,5 dərəcə şimal qütb dairəsi kəsir. Daha sonra mülayim işıqlanma qurşağı da təbii ki, böyük hissəsi əhatə edir. Sualımızın doğru cavabı Y variantı oldu. Sxemdə 22 iyun tarixində 5 ayrı məntəqədə gecə-gündüz uzunluqları verilib. Buna əsasən ekvatora daha yaxın olan istəyir. Təbii ki, bayaq da qeyd elədik ki, ekvatora daha yaxın olan deyirsə, gecə-gündüz uzunluğu bir-birinə bərabərdir. Yəni 12 saat gecə, 12 saat gündüz. İndi biz gecənin 12 saata bərabər olduğu bir belə deyək də dairəni tapsaq, bu yalnız birinci olacaq. Çünki digərləri 6 saat, 2 saat, 4 saat, 8 saat. Bunlar bizim işimizə yaramır. Ona görə doğru cavab A variantı olacaq. Daha sonra 92-ci sualla davam edək. Qrafiklərdə A və B məntəqələri üçün gündüzün uzunluğu verilib. Buna əsasən aşağıdakılardan hansı fikirlər doğrudur? Baxırıq ki, A məntəqəsində 22 iyunda maksimal qütb gündüzü olub 24 saat. 22 dekabrda isə deməli minimum olub, yəni qütb gecəsi olub. Bu 66,5 dərəcə şimal enliyin bizə xatırladır. Sonra bizə deyir ki, A məntəqəsi Avstraliya materikində yerləşir. Yəni 66,5 dərəcə şimal enliyidir bu ərazi. Çünki 22 nə bildik şimal enliyindədir? Çünki 22 iyunda qütb gündüzü olub 24 saat. Burada göstərilir. Buna əsasən deyirik ki, şimal enliyində, yəni şimal yarımkürəsində yerləşir. Burada Avstraliya materiki cənub-şərq yarımkürəsindədir. Bu olmaz. Yəni bir doğru deyil. Sonra burada qaldı C və Y. 2 doğrudur. B məntəqəsi A məntəqəsinə görə ekvatora daha yaxın yerləşir. Bu da təxminən ekvatora daha yaxın yerləşir. Bu fikir də doğrudur. Sonra A məntəqəsi şimal qütb dairəsi xətti üzərində yerləşir. Qeyd elədik ki, 66,5 dərəcədir. Sualımızın doğru cavabı Y variantıdır. Sonra növbəti suala baxaq. Deməli, 40 dərəcə şimal enliyində yerləşən düzənliyin şimal istiqamətdə meyilliyi 10 dərəcə olan yamaca günorta vaxtı günəş şüalarının düşmə bucağı 30 dərəcə olduğu nəzərə alaraq günəşin hansı enlikdə zenitdə olduğu müəyyən edin. Baxırıq ki, 40 dərəcə bir şimal enliyində yerləşən bir ərazidir və meyillik şimala 10 dərəcə, deməli gəlib çıxırıq 50 dərəcə şimal enliyinə. Və bura günəş şüaları 50 dərəcə bucaq altında düşürsə, bu zaman 30 dərəcə bucaq altında düşürsə, 90-dan 30-un çıxırıq
edir 60 və 50-dən də 60 dərəcə düşürük aşağı. Gəlib çıxırıq 10 dərəcə cənub enliyinə. Yəni doğru cavab D variantıdır. Daha sonra sxema əsasən K məntəqəsi üçün il ərzində günorta vaxtı günəş şüalarının maksimum və minimum düşmə bucaqlarının fərqi 43.5 dərəcədir. Bu məntəqələrdə qütb ulduzu neçə dərəcə bucaq altında göründüyünü tapın. Ümumiyyətlə, tropiklər arasında maksimal günəş şüaları 90 dərəcə bucaq altında düşər. Biz 90-dan belə deyək, çıxırıq x-i, çünki 90 maksimumdur, x isə minimumdur. Bunlar arasında fərq deyil, 43.5-dir. Bərabər edirik 43.5-ə. Və buradan da x bərabərdir 46.5 dərəcə. Deməli, günəş şüaları minimum düşmə bucağı 46.5 dərəcədir. Bizim düsturumuza əsasən 90 dərəcə çıxaq, deməli, x sonra çıxaq yenə 23.5 və bərabərdir 46.5-ə. Və buradan da x bərabərdir 90 çıxaq 23.5, 66.5. Yəni bir dəqiqə, deməli 66.5 çıxaq x bərabərdir 46.5-ə. Buradan da x yenə bərabərdir 20 dərəcə. Yəni sualımızın doğru cavabı A variantı olacaq. Yəni birinci nə edirik? Günəş şüaları tropiklər arasında maksimal 90 dərəcə çıxır və minimum isə tapmaq üçün bunlar arasında deyir ki, maksimumla minimum arasında fərq 43.5-dir. Bu zaman 90-dan çıxırıq minimum. Bilmirəm nə qədərdir x. Bərabər edirəm 43.5-ə. X-i buradan tapıram ki, 46.5 dərəcə. Deməli, günəş şüaları minimum düşmə bucağı 46.5 dərəcədir. İndi nə edirik? Minimum günəş şüalarının düşmə bucağına əsasən 90 çıxaq x çıxaq 23.5 bərabərdir 46.5-ə. Buradan da x-i tapırıq sadə formada 20 dərəcə. Əgər bizə maksimum desəydi, biz 90-dan çıxardıq x-i, üzərinə gələrdi 23.5-i. İndi minimum dediyi üçün biz çıxırıq, bərabər edirik 46.5-i, x-i tapırıq 20 dərəcə. Daha sonra 195-ci suala baxaq. Burada qeyd olunur ki, qrafikdə məntəqələrin tarixləri verilib və gecə-gündüz uzunluqları verilib. Buna əsasən hansı məntəqədə coğrafi enliklərin yerləşdiyini müəyyən edin. Gündüzün uzunluğu baxırıq ki, 21 martda və 23 sentyabrda təbii ki, bərabər olacaq. 22 iyunda gündüzün uzunluğu daha çoxdur. Deməli, bu şimal yarımkürəsindədir. 18 saat verib, 22 dekabrda gecələrin uzunluğu daha azdır. Bizə lazımdır ki, 66.5 dərəcə şimal enliyinə yaxın bir ərazi. Yəni, C variantı. 55 dərəcə şimal enliyi. Baxın, bu ekvator üzərindədir. Gecə və gündüzün uzunluqları onsuz da bərabərdir. 21 martda, 23 sentyabrda. Daha sonra bizə elə bir məntəqə lazımdır ki, həmin bunu ödəsin. Çünki gündüzün uzunluğuna baxırıq ki, burada işarəsi veriblər. Yəni, ağ olan gündüzdür. Bu zaman 18 saat gündüzün uzunluğu verib. Və gündüzün uzunluğu nə vaxt, belə deyək də, 22 iyunda gündüzün uzunluğu daha çox olur da şimal yarımkürəsində və şimal qütb dairəsinə yaxın bir ərazidə gündüzün uzunluğu daha çox olur. Çünki qütbə yaxınlaşdıqca gündüzlərin uzunluğu artır. 66.5-in üzərinə gəlib çatanda artıq 24 saat qütb gündüzü olur. İndi biz burada təxmini olaraq 18 dərəcə verib gündüzün uzunluğu. Ona görə 66.5-ə də yaxın bir ərazi seçməliyik. O da təxmini C variantı göstərilib. Daha sonra 196-ya baxaq. Olmayan, yəni doğru olmayan fikri istəyir. Burada deməli bir-bir yerinə qoyub hesablamaq lazımdır. 15 dərəcə şimal enliyində yerləşən bir əraziyə hesablamağa ehtiyac yoxdur. Maksimum tropiklər arasında 90 dərəcədir. Minimum isə tapmaq üçün deməli 90 çıxaq 15 çıxaq 23.5 bərabərdir. Deməli 75-dən 23.5 çıxanda 51.5. Bir doğrudur. Sonra
96-da baxırıq ikinci bəndə 40 dərəcə cənub enliyi 73.5 dərəcə. Bu da maksimum bilirik ki, Bakının yerləşdiyi paralellərdən biridir. Yəni əks paraleldir. 40 dərəcə paraleldə maksimal 73.5-dir, minimal isə 26.5-dir. Bu da doğru ifadədir. Yəni 1-2 olan variantlar çıxanda D variantı doğru variantdır. Sonra 197-yə baxırıq. Cədvələ əsasən məntəqələrdən hansında 22 iyun tarixi üçün günorta vaxtı günəş şüalarının düşmə bucağı doğru verilməyib. Burada doğru verilməyəni istəyir. Bir də günəş şüalarının düşmə bucağı 37,5 dərəcədir. Coğrafi enlik isə 29 dərəcə cənub enliyindədir. Baxaq, məsələn, bu 22 iyunu qeyd eləyək, 23.5 dərəcə şimal enliyində günəş zenitdədir. Bu heç. İndi bizə 29 dərəcə cənub enliyi lazımdır. Nə edirik? 23.5 ilə 29-u toplayırıq, 90-dan çıxırıq. 90-dan çıxanda deməli 52.5, 37.5. Bir doğrudur, biri götürə bilmərik. Bizdən çünki yanlış istəyir. 2-yə baxaq. 2-də də qeyd olunur ki, deməli 64,5 dərəcə bucaq altında düşürsə, biz nə edirik? Deməli, burada 23.5 dərəcədir və 49 dərəcə şimal enliyidir. 49-dan 23.5-in çıxırıq, çünki eyni yarımkürədir. Bu zaman qalır 15,5 dərəcə, yox, deməli 25,5 dərəcə. 90-dan da 25,5-in çıxanda 64,5 qalır, bu da doğrudur. Sonra deməli 3-cü məntəqədə 21 dərəcə şimal enliyidir. 21 dərəcə şimal enliyi, bu 23.5 dərəcə şimal enliyinə günəş zenitlidir və 21 dərəcə şimal enliyinə təbii ki, neçə dərəcə düşəcək? 23,5-dən 21-in çıxanda 3,5, 90-dan da 3,5-in çıxanda yerdə qalır 86,5. Amma burada 83,5 verib, deməli yanlış variant da elə 3-dür. Yəni C variantı yanlış olacaqdır. Daha sonra 198-ə baxaq. Sxemdə verilmiş məntəqələr üçün 22 iyunda gündüzün uzunluğu hansı qrafikdə doğru verildiyini müəyyən edin. A, B, C, D, E, F. Bunlara fikir vermək lazımdır. 22 iyun deyirsə, deməli, qütbə yaxınlaşdıqca yaxın ərazilərdə nə baş verir? Gündüzün uzunluğu daha çox olmalıdır. Yəni fikir veririk, ekvatordan cənubda olan ərazilərdə gecənin uzunluğu çox olmalıdır. Yəni gecənin uzunluğu çox, gündüzün uzunluğu az olmalıdır. Şimal yarımkürəsində necədir? Gündüzün uzunluğu çox olmalıdır. Yəni A-da maksimal gündüz olmalıdır. A-da maksimal gündüz yalnız Y variantında öz əksini tapıb. Təxminən 14 saat qeyd olunur. Yəni burada da doğru cavab Y variantıdır. Daha sonra 90